Fövqəladə Hallar Nazirliyi ildırımın səbəbi ola biləcəyi təhlükələrdən qorunmaq üçün əhaliyə müraciət edib. Bildirilib ki, şiddətli, gürultulu və parlaq qığılcımla müşahidə olunan ildırım həm də yüksək gərginlikli elektrik boşalması olduğundan insan üçün ölümcül təhlükə yaradır. Nazirlik əhaliyə müraciət edərək ildırımın yaratdığı təhlükələrdən qorunmaq üçün bəzi təhlükəsizlik qaydalarını bir daha xatırladır. İldırım çaxan zaman evdəsinizsə, sobada odu söndürün, qazı bağlayın, elektrik cihazlarını şəbəkədən ayırın, evin pəncərə və qapılarını bağlı saxlayın. Pəncərənin qarşısında dayanmaq olmaz. Telefonla danışmaq olmaz. Elektrik xətti, ildırım ötürücüsü, navalça və antenaya yaxınlaşmayın. Yadda saxlayın ki, metal əşya ilə təmas təhlükəlidir. O cümlədən saat, sırğa, üzük, idman əşyaları və digər üzərinizdə əşyaları saxlamayın. Fövqəladə Hallar Nazirliyi daldalanmaq üçün hündür ağacların altında dayanmamağı tövsiyə edir. Nəzərə almaq lazımdır ki, ildırımın düşmə bucağı ağacların hündürlüyü ilə tərs mütənasibdir. Belə ki, məsələn, ağacların hündürlüyü 4 metrə bərabərdirsə, həmin ağacdan ən azı 4 metr məsafədə aralı dayanmaq lazımdır. Yüksəklikdə yaxud düzəngahdasınızsa, yüksək nöqtə kimi ildırımı cəlb etməmək üçün çökək yerə enmək lazımdır və dizləri qucaqlayaraq oturmaq tövsiyə olunur. Su hövzəsindəsinizsə, qayıqdasınızsa, dərhal sahilə çıxın. Avtomobildəsinizsə, hərəkəti dayandırıb, onu tərk etmədən şüşələri qaldırıb ildırımın bitməsini gözləyin. Traktor, ot biçən maşın, motosiklet və velosiped sürürsünüzsə, dərhal düşün və onlardan ən azı 30 metr aralanın. Qrup halındadırsa insanlar, aralarında 1,5 metr məsafə saxlamaqla aralı durmalıdırlar.